Dəyərli dostlar, hörmətli izləyicilər, xoş gördük hər birinizi. İnşallah görürsünüz Qala qəsəbəsində, 8-9 içində tikintilərimiz yekunlaşıb, təmir işləri gedir. İnşallah besedkamız tikilir, 11-25-ə içində daxili mangalına. Həyətimizin inşallah 3-4 gün təmək başlayacaq. Burada gördüyünüz texnikalardır, sanitar qovşaqdır. Ümumi tarsovka işləri gedir, termoqla işləri gedir. Yəni, onu belə deyil, tam həyətin təmir işləri gedir. Bizlə ev xeyirli olsun, Allah bütün borusunda olan dostlarımıza ev işinə verəsin. Sağ olun. Summer.